kəsrlərin vurulması ilə bağlı nümunələrə baxaq. Mənfi -7 ilə 49/3-ü bir-birinə vuraq. Düzdür, ilk baxışda burada kəsir görünmür. Tam ədədə oxşayır. Lakin xatırlayaq ki, -7-ni 1/7 * 49/3 kimi yazmaq olar. İndi sürətləri bir-birinə vura bilərik. Sürətdə -7 * 3 olur. Məxrəcdə isə 1 və 49 qalır. 1 vur 49, -7 vur 3 bərabərdir 21-ə. Onlardan birinin işarəsi mənfidir. Mənfi ədədlə müsbət ədədin hasili isə mənfi olur. Ona görə nəticə -21 olur. Bunu -7 üslə -7 üslə -7 kimi göstərmək olar. Məxrəc isə 49 qalır. Nəticə düzdür, lakin sadələşdirək. 21 ilə 49-un ortaq böləni 7-dir. Bolunların əbobudur. Surəti və məxrəci ortaq bölən 7-yə bölək. Surət və məxrəc bölünsün 7, surətdə -3 alınır. Məxrəcdə isə 7 alırıq. Buna -7də 3 kimi baxmaq olar. -7də 3. Başqa nümunəyə baxaq. 9da 5-i götürək. Fərqli rənglərlə işləyək. Bu biraz monoton oldu. Hamısı qırmızı rəng. 9.5 * 15.3 = Sürətləri vururuq. 5 * 3 = Sürətdə 5 * 3. Məxrəcdə isə 9 * 15. 9 * 15. Biz bunları bir-birinə vura bilərik, lakin görünür ki, ortaq bölən sürətdə və məxrəcdə var. Sürət və məxrəc hər ikisi 5-ə bölünür. Eyni zamanda 3-ə bölünə, bölünə bilər. Onları ortaq bölən 15-dir. Beləliklə sürət və məxrəc 15-ə bölünə bilər. Sürəti 15-ə bölmək üçün əvvəlcə 5-ə, sonra isə 3-ə bölürük. 15-ə bölürük. Bölünsün 15. 3 x 5 = 15. Onu da bölək. 15-ə sürətlə bir alar. Məxrəcdə isə 9 * 15 / 15. Cavab 9 olacaq. Bərabərdir 9/1-ə. Başqa nümunəyə baxaq. -9/5 * -15/3 nəyə bərabərdir? Əvvəlki nümunədən artıq müsbət 9/5 * müsbət 15/3-ün nəyə bərabər olduğunu bilirik. İndi isə işarəni təyin etməliyik. İki müsbət kəsr vurulanda 9/1 aldıq. Lakin hazırda biz mənfi kəsr ilə mənfi kəsrin vurulmasına baxırıq. Əvvəlki dərslərdən xatırlayaq. Mənfi mənfiyə vurulanda nəticə müsbətdir. Biz mənfi nəticəni iki ədəddən biri mənfi olduqda alırıq. Hər ikisi mənfi olanda yox. Əgər vuruqlar müsbətdirsə müsbət, mənfidirsə yenə müsbət nəticə alırıq. Başqa nümunəyə baxaq. 5 götürək. Xeyr, 5 çox istifadə olundu. 2/3 kəsrini götürək. İndi Təsqin olmayan kəsrə baxaq. 2/3 vurulsun -10.7. Fərqli rəng seçirəm. Surətdə 3 dəfə -7 olur. 3 vurulsun -7. Məxrəcdə 2 və 10 olur. Busu nəfə gedir. Müsbət vurulsun mənfi nəticə mənfi olur. 3 vurulsun məfi -7 məfi -21 edir. Məfi -21. Məxrəcdə isə 2 * 10 20 alaraq 3 vurulsun -7 mənfi -21 edir. Mənfi -21. Məxrəcdə isə 2 vur 10 20 alırıq. Nəticə -20də 21. Bunu artıq sadələşdirə bilmərik.